Erməni diversantın üzərindən götürülən ləvazimatlar məlum olub. Avqustun 23-də saat 05:45 radələrində cəbhənin Goranboy rayonu istiqamətində təxribat törədən Ermənistan silahlı qüvvələrinin diversiya kəşfiyyat qrupunun komandirinin üzərində bir sıra hərbi ləvazimatlar və şəxsi əşyalar aşkar olunub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Erməni diversiya qrupunun komandiri baş leytinant Gurgen Alaverdiyanın üzərindən götürülən əşyalar ictimaiyyətə təqdim edilib. Xatırladaq ki, avqustun 23-də 05:45 radələrində döyüş zamanı erməni diversiya qrupunun komandiri ilkin dindirməyə görə baş leytinant Gurgen Alberyan əsir götürülüb. Bir daha bildiririk ki, cəbhədə vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyət bilavasitə Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür, deyə Müdafiə Nazirliyinin məlumatında bildirilib.